Salam, Günas TV-nin daimi və dəyərli izləyiciləri, Güney Quzey Azərbaycanda və dünyanın dörd bir yanında bizi izləyən izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Dostlarla birgə proqramında yenidən evlərinizə qonaq gəlmişik. Studiyamızda isə dünən doğum günü olan Tahir Cabbaroğlu Əliyev, Azərbaycanın kino rejissoru. Xoş gəlmişsiniz. Sağ ol, təşəkkür edirəm. Minnətdarım, yaxşı. İstəyirəm elə buradan başlayaq. Niyə məhz Tahir Tahiroviç? Çünki izləyicilərimiz də istəyirəm sizin özünüzdən eşitsin ki, açıqlamanı. 2007-ci ildən Sloveniya ölkəsinə gedib gəlirəm. Orada mənim çox dostlarım vardı. Mən dostlar da hardan yaranıbdır? 2008-ci ildə Mehdi Hüseynzadənin 90-lı ilə əlaqədar olaraq film çəkilirdi. Təxəllüsü Mixailov, o filmin rejissoru mən idim. Və Mehdi Hüseynzadənin həm Sloveniyada abidəsi var, iki yerdə muzeyi var, məzar oradadır. Həlak olduğu yerdə abidə əbədiləşdirilibdir belə abidə formasında. Və mən orada Sloveniyadakı olan Mehdi Hüseynzadənin vaxtı ilə görən cəbhə yoldaşları belə deyək və oradakı həmin adamların qohumları ilə və dostlaşmağa başladım. Və mütəmadi olaraq məni tez-tez ora dəvət eləyirdilər. Mən də qarşılığını verdim, onları dəvət eləyirdim bura. Və Sloveniya-Azərbaycan dostluq cəmiyyəti yaratdıq 2011-ci ildə və orada məşhur bir familiya var, Tahiroviç. O, Sloveniyada, Bosniyada, bu zonada. Və orada mənim bir dostum var, Andrey Kampara, onlar bizə Tahiroviç ləqəbini verdilər. Və qismət elə oldu ki, bir dəfə də Serbiyadayıq. Dostlar orada çəkişirdi. Bir də baxdıq, böyük bir şirkət var, onun üstündə yazılır Tahiroviç. Belə o vaxtdan, belə uşaq, hamı mənə Tahiroviç, Tahiroviç dedilər və artıq bu, belə deyək də, pseudonimi artıq rəsmiləşdirdik. Çox gözəl. Tahir bəy, təhsil və peşəkarlıq hər zaman haqqında danışılan ən çox tandemdir dünyada. Təhsili olan, amma heç işdə özünü peşəkarcasına apara bilməyən, yəni o işdə bacara bilməyən və ya çox peşəkardır, çox bacarıqlıdır, amma təhsili yoxdur. Bununla bağlı nə deyə bilərsiniz siz? Əgər biz bunu televiziya, kino, teatr sənəti ilə bağlı müzakirə eləsək, artıq bugünkü dövrdə təhsilə o qədər artıq ehtiyac qalmayıb. Çünki kino, televiziya sənətdən çox artıq peşə səviyyəsinə düşübdür. Artıq bu sənət deyil. Çünki hər bir sənətin ali məktəbdə yeri olur. Peşənin isə lisey, yəni texnikon belə deyək və peşə məktəbi səviyyə. Məsələn, qaynaqçı, suvaqçı, məsələn, o ali təhsilə ehtiyacı yoxdur. O ki, qaldı kino, televiziya artıq sənət deyil. Bu peşədir. Hamı məşğul ola bilər, hamı məşğul ola bilər və təbii ki, yaxşı tendensiya deyil. Amma deyiniyə, bu gerçəklikdir və gerçəklikdən də qaçmaq olmaz. İndi televiziya rejissoru olmaq üçün, kino rejissoru olmaq üçün, film və yaxud veriliş çəkmək üçün təhsil ehtiyacı yoxdur. Sadəcə olaraq müəyyən kolonları bilirsən, və birə özvə bir ətraf yaradırsan, birə səni tərifləyirlər, sən də birə özündən çıxırsan və hər şey hazır. Bəs Tahir müəllimin magistr və doktorantura üçün ehtiyacı var mıydı? Mən açığım deyim sizə ki, mənim təbii ki, mənim oxuduğum dövr tamam başqa bir dövr idi, 90-cı ilin əvvəlləri, 90, 95, 97-ci ildə orada mütləq təhsil almalıydı. Və onda televiziya rəhbərləri, prodüserlər, kinostudiya rəhbərləri təhsil istəyirdilər. Çünki onlar o dövrün adamları idilər. İndiki televiziyada işləyən televiziya rəhbərlərinə ona ehtiyac yoxdur. Yəni, onların istəkləri tamam başqadır. Tamam başqadır. Və şəxsən mən sonra getdim, 15 il bundan qabaq Türkiyədə, yüksək lisans deyilər də, magistr təhsili aldım. Sonra gəldim Milli Elmi Akademiyasında doktorantura və gördüm, boş-boş deyilərdir. Dəyməzdir. Mən açığım deyim, o Türkiyədə oxuduğum o illərə
Və sonraki o doktorantura deyirik də belə şeydə. Heyfim gəlir, kaş eləməyərdim. Bax ki, siz həm kinorejissorsunuz, həm aktyor kimi rol almışsınız, həm də sizin yumoristik yazılarınız var. Bu nə ilə bağlıdır? Siyasi baxış açısıdırmı, yoxsa dini baxış açısına yönələn bir yazılarıdır? Nə ilə bağlıdır? O aktyorluğa gələndə mən aktyor deyiləm. Sadəcə olaraq o Əbədi Ezamiyyət filmi çəkilirdi. Orada rejissor Fariz Əhmədov, Vüqar İslamzadə, həm hərçənd o filmdə mən həm də ideya müəlliflərindən biri idim, həm də filmin məsləhətçisi idim. Orada bir obraz vardı, Məmməd Məhərrəmov. Doğrudan da fiziki olaraq mən Məmməd müəllimə oxşuyuram və təşrif elədilər ki, elə baş rolun ifaçısı da sən özün ol, sən elə qaqras bu mövzunun içindəsən. Mən o filmdə aktor kimi rol aldım və sevinirəm ki, doğrudan da mən aktor kimi yox, ümumən filmografiyam da mənim üçün çox dəyərli bir işdir. O ki, qaldı yumoristik. Mən yumor hissim sevirəm, yumor hissi olan insanları sevirəm. Qara qabaq adamlardan xoşum gəlmir. Bəzən insanlar özlərini qara qabaq göstərir, əsasən də vəzifəli adamlar. Daha ciddi olmalı. Güya da, güya, halbuki ciddi adam deyirlər. Prosto fon verirlər özlərinə, güya biraz da saçlarını... Biraz qaşlarını çatırlar, bir siqaret çəkəndə görə ki, buna yaxındır. Onlar özlərinə bir apora yaradırlar ki, heç kim buna yaxın gəlməsin. Aha. Hə, ki, bu vəzifə adamıdır, bu biraz bir daha ciddi adamdır. Amma hamısı boş-boş şeylərdir, bəlkə də içi boş adamdırlar. Ay, yumor hissi olan adamları mən sevirəm. Və mənim də təxminən 30-a yaxın hekayə yazmışam. Lövhədir də belə deyək, esse belə. Və mənim uşaqlıqda yayda gedib istirahət eləyirdim o məkanda, yerlərdə ki, o insanların hədsiz dərəcə çox ritorikaları vardı, çox böyük yumorları vardı və mən onların içərisində böyüdüm və belə deyək, sonralar yavaş-yavaş o gördüklərimi hamısını hekayələşdirdim və yenə deyirəm, o insanın ki, o yumor hissi yoxdur, mən o insanı qəbul eləmirəm. Sizin həm Qədim Azərbaycana mühacir olmuş insanların axtarışına düşdüyünüzü biz öyrənmişik. Bunun haqqında istəyirik, ətraflı məlumat verərsiniz. Çünki onların məzarlarını tapıb məzar mı düzəltdirirsiniz? Hə, deyim sizə. O işə mən başlamışam 2010-cu ildən. Mərhum bizim böyük diplomat və böyük şəxsiyyət və mənim mənəvi atam və məni özünə davamsız seçib. Ramiz Abutalıbovdan irəli gəldi. Ramiz müəllim 60-70-80-ci illərdə UNESCO-da SSR-in təmsilçisi, ən sonlarda Azərbaycan təmsilçisi oldu. Orada olduğu müddətdə Fransa ümumən keçmiş ötən əsrlərdə həm keçmiş Rusiya imperiyasına qaçan, həm Sovet İttifaqına qaçan mühacirlərin belə deyək ki, bir evi idi. Əsasən Fransada demokrasiya ocağı kimi belə deyirlər. Və o vaxtdan araşdırmalara başladı. Əlmərdən Bəytopçu Başovun oğlunu, Ceyhun Azıbəylinin oğlunu, Məhməd Məhərrəmovu, Ramiz Abutalıbovdan yaxşı yazan olmuyub. İndikilər sadəcə onu kopya edirlər. Kopya. Biraz yamsıyırlar. Mən bunları kölgəyə salmaq istəmirəm. Yəni, Ramiz Abutalıbovdan qaynaqlanan bir mövzudur bu mühacirat həyatı. Şirməmməd Hüseynovu da, Nəsiman Yağqulusu da, Qulu Məhərrəmisi, hamısı minnətdar olmalıdır Ramiz Abutalıbova. O mənə dedi ki, Tahir, mən artıq yaşlaşmışam, mən istəyirəm sən mən bu işimi davam eləyəsən Azərbaycan mühacirlərini. Ümumən, xaricdə yaşayan Azərbaycan şəxsiyyətləri ki, var ki, dəfin olub və onların məzarlarını tapaq. Zatən burada bir məsələ var, tapaq deyəndə o itməyibdir. Sadəcə olaraq yerini bilək və onu İctimaiyyətə təqdim elək. Və biz təxminən 6-7 ölkədə 30-a yaxın belə məzarlar axtardıq. Nə adını tapaq qoyaq da belə deyək. Nitsa şəhərində məsələn 3 qəbir, məsəl üçün çox böyük bir general Hüseyn xan Naxçıvanskinin qızının məzarını biz tapdıq. Dağılmış vəziyyətdə. Teymur bəy Novruzov məzarını tapdı Nitsada xarab olmuş vəziyyətdə. Yəni, sözüm ondadır ki, və biz müxtəlif təşkilatların əli ilə o məzarları bərpa elədik. Hətta Dəngizqinin məzarını götürmüşdülər, Nülümdə vaxtı qutarmışdı, onu bərpa elədik. Məmməd
Məhərrəmovun düzdür, məzarı yaxşı vəziyyətdə idi. Topçubaşovu təzədən təmir elədilər. Ceyhun Hacıbəyli idi. Miryaqım İlmehdiyevin məzarını İstanbulda qırılıb dağılmışdı. Biz onu dostların hesabına bərp elədik. Yəni, bu bir hobi desək, biraz aşağı şey ola bilir. Bu bir həvəskar tarixçi, belə deyək ki, vətəndaş mövqeyi, vətəndaş borcu kimi biz bunu eləyirdik. Heç yerdə də biz bunu demirik, eləmirik. Sadəcə fotolar paylaşırıq. Bir də baxırsan, bir balaca bir iş görür, bir də baxırsan, ona bir prezentasiya eləyir. Amma biz bu şeylərdən uzaq durduk. Bəlkə də sizin bu araşdırma ruhunuzdur sizi bu sənədli filmləri çəkməyə yönəldən. Çünki sənədli filmləri çəkməyə ya o işi sevmək lazımdır, ya da hər hansı bir reallığı, gerçəkliyi aşkarlamaq sevmək lazımdır. Tarkovskinin yaxşı bir sözü var, deyil, sənədli kinoda, filmdə ikinci dubl varsa, o demək sənədli kino deyil. Azərbaycan kinosunda sənədli filmlər daha çox zəngindir, çünki 90-2000-ci illərdə televiziyaların hamısında sənədli kino vardı. Çox təəssüflər olsun ki, indi bu tendensiya məhv olub gedibdir. Və mən həm tarixi bilməyim, həm coğrafiyanı yaxşı oxumağım, həm bu adların çəkdiyim şəxslərindən dostluğum, münasibətim və məni sənədli kino sevdirdi və açıqın deyim, Azərbaycan kinosunda nə etmişəmsə də bu sənədli kinoya boşluyum. Təxminən 15 sənədli film istehsal eləmişəm, rejissor kimi. Onunu demirəm, təxminən bir 4-5-i mənim üçün ona arxayınam ki, 20 ildən, 30 ildən sonra, 50 ildən sonra o mövzularla bağlı mənim filmlərimə müraciət olmayacaq. Bir 4-5 film açıqın deyib sizə. Qalanları filmdə də çəkmişəm da belə. Günümüzdə, zamanımızda daha doğrusu, bədii filmin daha çox tələbat var izləyicilər baxımından. Nəcə belə yönəlmədiniz? Bədii kino biraz ağır sahədir, həm ona maliyyə məsələsi var, 50 yaşım içindəyəm. Bundan sonra mən bilmirəm, indi 5 il, 10 il ömür sürəcəm yoxsa yoxda. Amma sənət baxımından, bayaq dedim öncədən ki, bir 5 film təqdim eləmişəm, sənədli kino olur azıcım. Yaxın 5 ildə mənim belə deyə, planım da belə. Bunu plan demək olmaz. Plan, Azərbaycanda planla iş görmək belə çətinləşir. İstək və ümid. İki tam metrajlı bədii film Azərbaycan kinosuna bir bəxş edeyim. Və bunu bir nə də başlamışam. Nə ilə bağlıdır? Qıfıl adlı bir yumoristik belə deyə, bir hekayə yazmışdım. 2022-ci ildə müsabiqədə qalib gələn proyektlərdən biri oldu. Mən istəyirəm bu filmdə göstərəm ki, oxumaq lazımdır, təhsil almaq lazımdır. Dərməm, yaradıcılığınızda sayı çox olan mükafatlarınız var. Bunların ən yadda qalanı və sizin üçün ən dəyərli olanlar hansıdır? İndiyə kimi təxminən 16-17 mükafat almışam. Və bunların içərisində mən Mehdi Nizadi haqqında film çəkmişdim. O təxəllüsü Mixailə Bayaqları bəhs etdim. Kurskda Valakalamskda mükafat almışam və o mənim üçün çox böyük mükafatıdır. Sonra Lipetskda Qafqaz Qartalı Hüseyn Balayev haqqında o mənim üçün çox böyük mükafatıdır. Və söz yox ki, Nova Qorça şəhərinin merinin mükafatı da mənim üçün çox dəyərlidir və o mükafat mənim ən əziz mükafatlarından biridir. Amma belə deyək ki, dövlət səviyyəsində 2015-ci ildə ümumi Böyük Vətən müharibəsi haqqında çəkdiyim filmlərimə görə Rusiya Federasiyasının prezidenti Vladimir Putin mənə mükafat verir. Söz yox ki, Putin məni tanımır. Sadəcə olaraq məni ona təqdim ediblər. İndi o da 5-ci otaqdamı, 7-ci otaqdamı qol çəkibdir və o mükafatı 2015-ci ildə mənə təqdim elədi. Bizim Rusiyanın Azərbaycandakı səfiri vardı Daroxin. Yəni, diplomat Daroxin şəxsən özü o mükafatı mənə təqdim elədi. Tam olaraq nə ilə bağlı idi mövzu? O Xargo idi filmini də ora əlavə eləsək. 10 sənədli film çəkmişəm Böyük Vətən müharibəsi haqqında. Söhbət Böyük Vətən müharibəsi haqqında demək biraz düz sıxmır. Böyük Vətən müharibəsində ikinci dünya müharibəsi deyək. İndi Böyük Vətən deyəndə adamı lins eləyirlər. Prosto rəsmi adı bax Böyük Vətən müharibəsi idi. İkinci dünya müharibəsində Azərbaycanlıların rolu. İndi biz oturub desək ki, bu müharibə bizim vətənin müharibəsi deyildi, biz SSRİ-yə yox deyidik, mən cümhuriyyətçiyəm, başqa söhbətdə. Amma indi bizim orada 350 minə yaxın
vətəndaşımız dünyasını dəyişibdir. Azərbaycan vətəndaşı olaraq 128 sayı itfa qəhrəman var, onun yarısı Azərbaycanlıdır, amma ümumilikdə. Və Ermənistanla, Qərbi Azərbaycanla nə qədər Azərbaycanlılar gedib, bizim o 650 min iştirakçıya aid deyil, o Ermənistan adından gedib, orada nə qədər insanlar dünyasında. Və bizim bu ədəbiyyatımız, tariximiz, teatrımız, musiqimiz və kinomuz o İkinci Dünya Müharibəsində iştirak edilən Azərbaycanlılarla nə qədər zənginləşibdir. Əsərlər yazılıb, şeirlər yazılıb, filmlər çəkilib, tamaşalar qurulub. Və o dövrə kölgə salmaq olmaz. İşıq salmaq lazımdır. Bu bizim taleyimizdir. Nəyiniyək ki, biz o vaxtları SSR-nin tərkibində olmuşuq. Kinomuzu biz ələ alsaq dünənimiz, bugünümüz və sabahımız olaraq necə dəyərləndirirsiniz? Nə vəziyyətdəyik? Nərdəydik? Hara gəlmişik? Hara gedirik sizcə? Azərbaycan kinosunun böyük zəngin ənənələri olubdur. 100 ildən artıqdır Azərbaycan kinosu fəaliyyət göstərir. Və biz onun təxminən tən yarısından çoxunu, 70 ilini biz boşluyuq təbii ki, Sovet kinosuna. Sovet kinosunu bizə dəstək oldu. Tək bizə yox, bütün müttəfiq respublikalara. Və ən yaxşı film nümunələrimizi biz elə çəkdik Sovet vaxtında. Və indiki təxminən orta nəslin nümayəndələrinə məhz o Sovet dönəminin də fəaliyyət göstərən kinematografçılar dəst edir. Və indi vəziyyət biraz başqa cürədir. Azərbaycan kinosuna çox istedadlı gənc rejissorlar var. Bunu mən xüsusi qiymətləndirmək istəyirəm. Çox gənc, 20-30 yaş üzərində bizim istedadlı gənclərimiz vardır. Həm operator işində, həm rejissor işində, həm ssenarist işində aktyorlar möhtəşəmdirlər. Sadəcə olaraq, bilirsiniz xanım, bunlara yiyə çıxmaq lazımdır. Nədir o yiyə çıxmağı? Yiyə çıxmaq odur ki, filmlərin sayını artırmaq lazımdır. Axı, bu çıxan kommersiya filmlərinin artmasını yox, kommersiya, yox, bir dəqiq, üzr istəyirəm. Kommersiya filmlərin, çəkilən filmlər, kommersiya deyəndə bu, bilirsiniz nəyə çıxır? Belə deyək ki, prebel, mənfəət götürmək üçün çəkilən filmlər başqa. Amma müstəqil kinostudiyalar, studiyalar, elə gözəl filmlər çəkiblər. Azərbaycan kinosunu xarici festivallarda məhz həmin filmlər belə deyək ki, təmsil edibdir və uğur qazanıbdır. Bir-iki örnək verə bilərikmi? Bax, Hilal Baydarovun filmi, Asif Rüstəmovun filmi, İlqar Nəcəfin filmi, Türkan Hüseynin filmi. Yəni, nə qədər bizim müstəqil rejissorlarımız çəkmiş, dövlət dəstəyi bəzən alıblar, bəzən almayıblar, onlar Azərbaycan kinosunu təmsil ediblər. İndi biz kommersiya filmi deyəndə elə başa düşürük ki, elə mütləq orada komediya, gülmək, lağlağı elə deyil. Sadəcə olaraq bizim tamaşaçılar onları axtarır, tapır siz dediklərimizi. Onlar İlqar Nəcəf axtarmırlar, onlar Asif Rüstəmov axtarmırlar. Səbəblər nədir? Mən sizə deyim. Televiziyalarımızda bunda çox böyük günahları vardır. O filmlər tez-tez göstərilməlidir. Yəni, bir filmdə ki, o əvvəlki canlı effekt hal-hazırda yoxdur. Nə oyuncularda yoxdur, nə ssenaridə yoxdur, nə belki səsdə belə yoxdur. Yəni, ümumi baxırsan, o ləzzəti, o dadı ala bilmirsən. Yox, yox, var, var. Bilirsiniz, sadəcə olaraq biz hələ də o Sovet vaxtı çəkilən filmlərin eyfariyasına və sevgisindən aralarına bilməmişik. Bizdə belə bir şey var da, hətta mən sizə deyim ki, 70 yaşında mən bir kişi göstərəm ki, anasını hələ də övladından çox istəyir. Həyat yoldaşından çox istəyir. Məsələn, ana sevgisi var, nənə sevgisi var. Biz biraz... Keçmişimizə böyük. Biz elə bilirik ki, elə ən yaxşı filmimiz olmasın, bu olsun. Hə, o ən yaxşı filmimiz axırıncı axırımdır. Elə deyil. Təbii ki, gözəl filmlərdir. Amma və lakin, indiki gənclərin çəkdiyi filmlər doğrudan ondan da yaxşıdırlar. Sadəcə olaraq, tamaşaçıları axtarıb onu tapa bilmirlər. O, bayaq dediyim yazılarınızı harada dərc eləyirsiniz? Harada yayımlanır onlar? Mən təbii ki, o dövrü mətbuatda çıxır. Qəzətin düzdə bir qəzətləri azdır. Əsasən, internet saytlarında müxtəlif
zamanlarda son 6-7 ildə daha çox mütəmadisidir və qismət elə oldu ki, bizim naşir dostumuz Rafiq İsmailov mənim bu hekayələrimdən ibarət belə bir toplu mən sizə gətirmişəm. Burada baxın, hə, bu bir zamanlar Çuxurda belə bir kitab çap etdirdi, nəşr etdirdi və dünənləri də o bir günlük kitabınızdır. Və o dünənləri kitab festivalında da imza günü oldu. Mən çox sevinirəm ki, yəni ətrafım, ictimaiyyət adamları və dostlar da gəldilər və bu kitabı imzalama günündə iştirak elədilər. Və mən burada mən açındayım da bədii təfəkkürdən çox burada sənədli təfəkkürdür. Sadəcə mən bədii rənglər vermişəm buna. Mənim bu qəhrəmanlarım hamısı gerçək qəhrəmanlardır. Amma çox təəssüflər olsun ki, indi artıq o qəhrəmanlar, o xarakterli insanlar artıq qalmayıblar. Biraz indiki gənclər, uşaqlar biraz qorxaq, biraz ehtiyatçıl, belə deyək. Və həm də ictimai münasibətlər, dövlət, xalq, millət, sadə insanlar münasibətlər başqadır. Mənim heç vaxt yadımdan çıxıb, burada bir gün çadralı qadınlar, belə bir hekayə var. Mən dediyim kimi hamısını şahid olmuşam. Qonşunun evini daşlayırdılar və qonşu da bunları verdi milisiyaya. O vaxtlar milis deyirdilər. Polisə. Bir dayı var idi, sahə müvəkkili idi. Gəlirdi, birinin qulağından tuturdu, birinə bir şillə vururdu, birinə bir təbirdi, rədd olun. Cəhənnəm olun, ayıb olsun sizə, ifsi bitdi. Ay, indi onunla hərəsi 2-3 il iş verərlər, kimisə şiferinə daş atasın. Onda tamam dövr başqa idi. Tamam başqa idi, münasibətlər başqa idi. Mən bir dənə hadisə danışım, orada hekayədə var. Bizim futbol məşqçisi vardı, Böyücağı Hacıyev, neftçi komandasını Avroliqaya çıxardan məşqçisi, əməkdar məşqçisi, şöhrət orada indi. İki hekayəmin qəhrəmanlarından biri odur və onun dostlarıdır. Mən məhlə adamım idi. Onlar bu cəmatın başına oynatırdılar. Hələ kiminsə ağzını, kiminsə evini, belə də şüşəsini, belə də doluydular cəmat. Mən bir dəfə baxırdım, artıq bir onu bundan qabaq adımda, böyüğəm əm 60 yaşı vardı. San Siro stadionunda Interlə Neftçi oynuyor. Bir tərəfdə mankini dayanıb, bir tərəfdə böyüğə acıyor. Çox savadlı adam idi. Azərbaycan futbolunda məşqçiləri içərisində onun qədər savadlı, təhsilli adam yox idi. Böyücəq acı, zəif ləqəmli. Çox möhtəşəm adam idi. Yaxşı tarixçi idi həm də. Deyirəm, baxıram, deyirəm ki, buna bax. Görəsən, Mankini bilir ki, 40 il bundan qabaq, 50 il bundan qabaq Böyücəq acı qonşunun şüferin sındırıdır. Və yaxud görəsən, Mankini də belə uşaq olubdur. Kitabda belə ritorik, çox maraqlı şeylər, çalarlar vardır. Nə qədədir buna rəğbət? Yəni, bu mövzulara, bunların açıqlanmasına? Mənə də gəlir ki, bu bir gürcü motivləridir. Bizdə belə ritorik və yumoristik başqa, biraz ritorika başqa şeydir. Yumora biraz ritorika qatanda maraqlı olur. Mənə də gəlir ki, çox az belə bir ədəbiyyatımızda belə bir kitab azdır, amma olsa daha çox olsa yaxşı olar. O, az öncə bəhs elədiyimiz sənədli filmlər ki, var idi, onların bədii filmə keçişi sizcə real ola bilərmi sizdə? İnsan bəzən 20 yaşında böyüyür, bəzən 25, bəzən 30. Bilirsiniz, bəzən də böyümür. Niyə böyümür? İllüziyalar insanı hansı yaşda buraxırsa, illüziya. Onda həmin adam böyüyür. Reallığa keçir. Hə. İllüziya bəzən bir insanı 20 yaşında buraxır, tərk eləyir. Bəzən 40 yaşında. Bəzən də ümumən buraxmır, tərk eləmir. Elə ömrümün axına kimi illüziyanı sıxarsın. Məni təxminən 10 il bundan qabaq illüziya tərk eləyibdir. Biz hər şeyi bəzən dövlətdən gözləyirik, amma siz özünüz Tahir Tahiroviç olaraq sizdən sonra gələnlərə nə kimi köməli eləyirsiniz? Mən Aran Film Yaradıcılıq Mərkəzinin direktoru olanda, bədii rəhbəri olanda, 4 il oranın rəhbəri oldum. Hər il 2-3 gənc rejissora ki, onlar diplom işlərini çəkirlər, onlara biz təmənnasız film çəkdirmişik. Film çəkdirmişik, yəni biz də çəkiblər, təmənnasız. Yaradıcı heyət vermişik, təşkilatı işlər vermişik, texnika vermişik, bütün dəstəyə vermişik.
Mənim əlimdə imkanım vardı o vaxtları. Təxminən 8-ə yaxın gənc rejissora, diplomat rejissora biz dəstək olduq və filmləri çəkdik. İndi yalnız mən mənəvi dəstəkdən başqa heç də nə verə bilərəm ki. Gələcəklə bağlı planlar nələrdir yaradıcılıqda? Plan dediyim kimi, indi Azərbaycan çoxsunda planla iş görmək olmaz. Çünki yalnız ümid. Yaxın 5 ildə istəyirəm 2 bədii film. Azərbaycan kinosuna bəxş edirəm, indi birinin üzərində işləyirəm, birinə də hazırlaşacağam yaxın vaxtlara. Və qısa müddətdə ömür gedir, gün gedir və mən geriyə baxanda fikirləşməliyəm ki, mən Azərbaycan kinosuna nə verdim. Yenə deyirəm, sənədə şuna da 5, 6, 4, 5 belə təxminən filmi özüm də dəyərləndirirəm, ictimaiyyət də dəyərləndirir. İndi iki bədii filmə kömək eləsələr, mən o filmləri Azərbaycan kinosuna bəxş edirəm. Uğurlar diləyirəm, təşəkkür edirəm. İnşallah bu dediyiniz reallaşacaq, ondan sonra sizinlə təkrar görüşəcək inşallah Günasevədə. Çox sağ olun. Belə dəyərli izləyicilər, bugünün də sonuna gəldik, amma siz Günas TV-də qalın, çünki yenidən qarşınızda olacaq. Hələlik.